Dünən gecə saatlərində paytaxtın Nizami rayonu Heydər Əliyev prospektində Nicat Şakirlinin idarə etdiyi Porsche markalı avtomobil qarşıda gedən Scania markalı yük avtomobilinə çırpılıb. Qəza nəticəsində avtomobili idarə edən Nicat Şakirlinin sərnişinə Gəncə şəhər sakini 1996-cı il təvəllüdlü Ruslan Şahinovlu Məmmədov hadisə yerində həyatını itirib. Nikos ayağı kimi tanınan Nicat Şakirlinin isə sağ qolu dirsəkdən aşağı amputasiya olunub. Dünən qəza baş verən zaman Yanlışlıqla xəbər səhifələri Ruslan adlı başqa bir şəxsin şəklini dərci edərək onun öldüyünü tirajlayıblar. Həslində həmin şəxs nə qəza baş verən zaman orada olub, nə də hər hansı bir xəsarət alıb. Barəsində ölüm xəbəri yayılan Ruslan Aslanov Baku TV-ə açıqlamasında bildirdi ki, o Nicatla yaxın dost olsa da qəza zamanı orada olmayıb. Mən hadisə olan vaxt evdə idim və yatırdım. Bir də gecə saatlarında mənə zənglər gəlməyə başladı və hamı məndən halımı soruşurdu. Sonra xəbər tutdum ki, bəzi səhifələr yanlışlıqla mənim şəklimi paylaşaraq ölüm xəbərimi yayıb. Buna görə mənim ailə üzvlərim də çox narahat olub. Lakin qəzada dünyasını dəyişən başqa ruslandı. Onun soyadı Məmmədovdur. Allah ona rəhmət eləsin, Nikoya da şəfa versin.